Hanım Zəhranın qəmi Əli dərdidir, imamətin tənhalığıdır, vilayətin məzlumiyyətidir. Budur xanım Zəhranın dərdi, budur xanım Zəhranın dərdi. Bu dünyada yoxdur vəfadır gedən, görür halın əlan xudadır çıxışları gedən. Göz yaşarı, narazılığıyla, qəbrinin gizli olmasına, başı saldan onu narazı. Ay anam, yol üstündə əyləşmə qəm, su səni dur gedəm. Ay anam, elə gün olmazdı ki, Mədinədə günorta vaxtı gəlib Peyğəmbərin qəbrini ziyarət eləməsin. Sonra neyinlərdi? Peyğəmbərin qəbrini ziyarət eləyəndən sonra Yusəllim əleyh salam verərdi və yərci o ilə Beyti Fatimə, xanım Zəhran evinə girərdi, İmam Baqir balası. Görmüşsün evi yaxından, dualin indir evimizdəki Allah, o evi göstər bizə. Canam, canam, canam. Fərq var yoxsa yoxdur. Ürək yüzdə də, mən ürək yüzlə danışıram. Dünən xanımı çox istəyirdiniz, biraz artdı bu gün yoxsa ya. Atmırsa geriyə geriyə. Çox istəyirsiniz xanımı yoxsa yox. İmamlar dərdi olanda analarına təvəssül ediblər. Bundan böyük söz bilmirəm, var yoxsa yox. İmamların dərdi olanda analarına təvəssül ediblər. Mən o gün oxudum müştəhidlərdən birinin haqqında. Deyirdim, mənim mücrüm dərdim olsaydı xanım Zəhraya deyərdim. Hərdən əhli beytə deyərdim, başqa məsələn imama deyərdim. Görsəydim, gecikərdi, tez xanım Zəhraya deyərdim. Xanım Zəhra da gecikmir. O göz yaşın qədrini bilin, o şəfaət edəcək qiyamətdə siz. Şun dəydədi var əşid qəmslə ölsün həsən. Ay ana, ölüncə ürək dəməm ilə qalar bu muhəbbət. Ümmət hansı qəhətdə tələzir, qapı, xanım gedər düşər qapı, döyər, gəlin köməklər gəlirsin. Bu benim xanımın idi, amma xanım gördü, heç kəs eləmir, gəldi bir gözümdə baxa. Din namaza qalxanıb sən namazıcı qılardı, nəfəsin güclə dərərdi, nəfəs dərə. Bilirsiniz də niyə nəfəsim gücündən dərirdi, hə? Bildiniz niyə? Adamın harası qırılanda nəfəsi gücündən alar. Eyvah. Adam anasını o halda görə. Son günlərdə ağlayardı, o qədər zəifləmişdi ki, səsinin cohəri gəlməzdi. Adam ağlayanda səsinə, hönkürtü ilə ağlayar. Xanım o qədər zəifləmişdi ki, səsi eşidilmirdi ağlayanda. Bu xanım Zəhrət. Ağlama, başın yarəsi, Zeynəb ilə gedək bağlayan. Ananı öldürdülər. Anam öldü. Anam şəhid oldu.